Lənkəranda baş verən mübahisə zamanı 25 yaşlı gənc Aqil Səfərov bıçaqlanaraq xəstəxanaya yerləşdirilib. Axşam saatlarında rayonun yuxarı növədi kəndində bir neçə nəfər arasında mübahisə yaranıb. Mübahisə sonradan davaya çevrilib və orada olanlardan Aqil Səfərov bir bıçaq zərbəsi alıb. O, Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Kürək arxası nahiyənin kəsilmiş, deşilmiş yarası alan gənc iki dəfə əməliyyat edilib. Hazırda yaralının vəziyyəti orta ağır qiymətləndirilir. Hadisənin kim tərəfindən törədildiyi və səbəbi hələlik dəqiq məlum deyil. Faktla bağlı araşdırma aparılır.